Aksiz dərəcələri ilə bağlı dəyişiklik böyük həcmi mühərrikə malik avtomobillərə və istirahət məqsədi ilə idxal olunan yaxtalara şamil olunacaq. Mühərrikinin həcmi 2000 kub santimetrə qədər olan mini avtomobilləri üçün aksizlər dəyişməyəcək, əvvəlki kimi 20 qəpik qalacaq. 2000 kub santimetrdən 3000 kub santimetrə qədər olan hissənin hər kub santimetr üçün aksiz dərəcəsi 1 manat 50 qəpikdən 3 manata, 3000-dən 4000-ə qədər olan hissənin hər kub santimetr üçün 4 manatdan 8 manata, 4000-dən 5000-ə qədər hissə üçün hər kuba görə 8 manatdan 20 manata qaldırılır. 5000 kub santimetrdən artıq hissənin hər kub santimetrinə görə aksiz 4 dəfə artırılaraq 40 manata çatdırılıb. Yaxtalarda hər kub santimetrə görə aksiz dərəcəsi 6 manat olacaq. Deputatların aksiz dərəcəsinin artırılması ilə bağlı tənqidlərinə cavab olaraq Vergilər Naziri deyib ki, bu əhalinin aşağı gəlirli hissəsinə zərər vurmayacaq. Bu sosial bərabərliyin, sosial ədalət prinsipi əsasında həyata keçirilən bir addımdır. Bu iş də onun üçün atılmır ki, bu addım mütləq bu olmalı və bundan dövlət bir, bəlkə də avtonəqliyyat vasitəsi az gətiriləcək və büdcə bundan az əldə eləyəcək. Amma sosial bərabərlik müəyyən edilməlidir ki, həqiqətən hansı ki, istirahət üçün olan yaxtalar, digər məsələlər, bunlar hamısı əlavə vergiyə cəlb edilmədilər dövlətdə. Digə sosial təbəqə üçün lazım olan, aşağı sosial təbəqə üçün lazım olan məsələlər isə daha çox vergidən azad olma və aşağı vergi yükü və sadələşdirilmiş vergi yükü ilə tənzimləməlidirlər. Vergi məcəlləsinə fərdi qaydada əməklə məşğul olan şəxslərlə bağlı yeni müddəalar da əlavə olunub. Bu şəxslər üçün aylıq sabit vergi məbləği və regiondan asılı olaraq əmsal müəyyən edilib. Toylarda, şənillərdə və digər tədbirlərdə aparıcılıq, çalğıcılıq, rəqqaslıq və digər fəaliyyətlə məşğul olanlar, fərdi şəkildə foto, audio, video xidməti göstərənlər üçün aylıq sabit vergi məbləği 30 manat, nəqqaşlıq emalatxanasında işləyənlərə 20 manat, evlərdə qulluqçuluq, dayəlik, bağbanlıq və s. xidmətlər göstərənlərə 10 manat, məişə cihazı ustalarına 5 manat təyin olunub. Bu məbləğ Bakıda 2-yə, Gəncə, Sumqayıt və Xırdalanda 1,5-ə vurulacaq. Bu əmsal Abşeron rayonunda Şirvan, Mingəçevir, Naxçıvan, Lənkəran, Yevlax, Şəki və Naftalanda 1, qalan bölgələrdə 0,5-dir.